Bir evə qonaq getdinsə, bir axtarış eləmə. Görürsən, bəzi insan qonaq gedir, gözü gəzir. Da elə bir şey qalmır, baxmıyor. Ora divara baxır, ora baxır, bura baxır. Hər şeyə baxır. Az qalır gedə kuxunada nə var ona baxa. Xaladiniki aça, onun içinə baxa. Bu təcəssüsdür. Deyir, getdi qonaq, təcəssüs eləmə. Çox ora, bura baxma. Bir yerə qonaq getdinsə, 3 gündən artıq qalma. Baxın hədis nə deyir? Deyir, həddu ziyafə sələsətü əyyəm. Qonaqlığın həddi 3 gündür. Fəmə kanə fəvqə zəlikə fəhuvə sədəqə. Əgər 3 günü atladı nə olar? Deyir, onda artıq sədəqədir. Sən artıq nədir? Sədəqəliksən. Baxın, 3 gündən artıq qonaq qalandan sonra artıq ev sahibindən get-gedə aralarında əvvəl nə gözəl idi, qonaq gəlib, başımız gözümüz üstə bir gün qaldı, 2 gün qaldı, 3 gün qaldı, 4-cü gün qonaq artıq nədir? Adiləşdi. 4-cü gün, 5-ci gün, 6-cı gün belə görür ki, ev sahibi deyir, bu vaxt çıxıb gedəcək. Deyir, getdin 3 gün, da, ondan 3 günü keçdi, get başqa yerdə qal.